Koç burcu 17 aprel 2024-cü il. Günün başlanğıcı çətin ki sürprizlər olmadan keçsin. Baş verən hadisələr ilk baxışda əhəmiyyətsiz görünsə də sizi çox şey haqqında düşünməyə vadar edəcək. Bəzi qoçlara intuisiyaları yaxın gələcəkdə açılacaq imkanlardan tam istifadə etmək üçün planlarda təcili dəyişməli olduqlarını söyləyəcək. Günün ikinci yarısı xeyli sakit alınacaq, daha əvvəl başlayan işləri başa çatdırmaq və bəzi həll olunmamış məsələləri həll etmək üçün uyğundur. Bəzi çətinliklər yaransa belə, əhvalınızı yaxşı saxlayacaq, ətrafınızdakıların da kədərlənməsinə imkan verməyəcəksiniz. Buğa bürcü 17 aprel 2024-cü il. Biznesdə uğur qazanmaq istəyirsinizsə, tək başına hərəkət etməyə hazır olun. Başqalarının dəstəyinə arxalanmayın. Hər kəs planlarınızı başa düşməyəcək və siz bu barədə düşünməklə vaxt itirmək istəməyəcəksiniz. Lakin bu vəziyyət uzun sürməyəcək. İlk uğurlarınızı əldə etdiyiniz zaman əvvəlcə şübhə ilə yanaşanlar fikirlərini dəyişəcək və kömək təklif edəcəklər. Son vaxtlar sizi narahat edən maliyyə məsələləri uğurla həll oluna bilər. Sürətli peşə yüksəlişi vəd edən maraqlı təkliflər istisna etmək olmaz. Əkizlər bürcü 17 aprel 2024-cü il. Gün məhsuldar və yeni imkanlarla zəngin olacaq. Həm tanış, həm də tamamilə yeni olan müxtəlif tapşırıqların öhdəsindən yaxşı gələcəksiniz. Çətinliklər bəzən ortaya çıxsa da, özünüzü ümitsiz vəziyyətdə görməyəcəksiniz və intuisiyanız şübhəsiz ki, sizə necə davranacağınızı söyləyəcək. Şəxsi münasibətlər nöqteyi nəzərindən günün ikinci yarısı xüsusilə əlverişli olacaq. Bu zaman yaranan ideyalarınız yaxınlarınızı da cəlb edəcək. Bəzi əkizlər küsülü olduqları insanlar barışacaqlar. Xərçəng bürcü 17 aprel 2024-cü il. Gün həmişəkindən daha çətin alınacaq, ona görə də kifayət qədər yorucu ola bilər. Həll etməli olduğunuz bütün tapşırıqlar ruh yüksəlişi yaratmayacaq. Bəzi xərçənglər hər şeyi sonraya təxirə salmağı üstün tutsalar da, əvvəllər verilən vədlər onlara bunu etməyə imkan verməyəcək. Sizə güvənənləri məyus etməməyə çalışacaqsınız və ətrafınızdakılar bunu qiymətləndirəcək. Gözlənilməz görüşlər sizi sevindirəcək. Son zamanlar haqqında çox düşündüyünüz biri ilə söhbət edə bilərsiniz. Əvvəllər sırf işgüzar xarakter daşıyan münasibətlər daha da rahat olacaq. Şir bürcü 17 aprel 2024-cü il. Gün vacib işlərlə məşğul olmaq üçün münasibdir. Nəyə nail ola biləcəyinizi və nələrə edə bilməyəcəyinizi dərhal anlayacaqsınız. Biznesə ciddi yanaşma heç kimin gözləmədiyi yerdə yaxşı nəticələr əldə etməyə imkan verəcək. Səmərəli əməkdaşlığın başlanğıcı ola bilər. Bəzi şirlər iş və bizneslə bağlı cazibədar təkliflər alacaqlar. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər istisna edilmir. Xüsusilə yaxınlarınıza qarşı diqqətli olacaqsınız. Onlar eyni şəkildə cavab verməyə çalışacaqlar. Kiçik nəqd pul gəlirləri mümkündür. Qız bürcü 17 aprel 2024-cü il. Gün yaxşı keçəcək, ulduzlar sizin tərəfinizdə olacaq. Onların dəstəyi sayəsində bir çox vacib işlərin öhdəsindən yaxşı gələcəksiniz. Xırda detallara dəqiqlik və diqqət tələb olunduğu yerlərdə xüsusilə nəzərə çarpan uğur qazana biləcəksiniz. Təhsildə müvəffəqiyyət mümkündür. Faydalı ola biləcək hər şeyi tez başa düşəcəksiniz. Gün ortadan sonra həddindən artıq işləməkdən qaçmaq daha yaxşıdır. Biraz dincəlin və dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Bir çox qızların köhnə hobisinə qayıtması faydalı olacaq. Bu, yenə çoxlu müsbət emosiyalar verəcək. Bəzi bürcü 17 aprel 2024-cü il. Gün çətin və olduqca yorucu, lakin son dərəcə məhsuldar olacaq. Bir çox məsələlər sizin diqqətinizi tələb edəcək. Bununla necə məşğul olacağınız dərhal sizə aydın olacaq. Siz çətin ki, tək başına hərəkət edəsiniz. Mütləq köməkçilər tapacaqsınız. Bununla belə ən vacib məsələləri özünüz həll etməlisiniz. Planlaşdırılmamış səfərlər mümkündür. Onlar çox qeyri-adi olacaq və sizə çoxlu müsbət emosiyalar bəxş edəcək. Evdən uzaqda xoş danışıqlar və uğurlu alışlar mümkündür. Axşam saatlarında çox yorulmamaq daha yaxşıdır. Gücünüzü bərpa etmək üçün qısa bir fasilə verməyə dəyər. Əqrəb bürcü 17 aprel 2024-cü il. Bugün nə olursa olsun sakit qalmağa çalışın. Bu yolla düzəltməyə qiymətli vaxtınızı sərf etməli olacağınız uğursuz səhvlərdən qaça bilərsiniz. Günə fəaliyyət planı eləcə də həll edilməli olan vəzifələrin siyahısını tərtib etməklə başlamağa dəyər. Bu yolla heç nəyi diqqətdən qaçırmayacaqsınız. Heç nəyi unutmayacaq və qarışdırmayacaqsınız. Bunsuz uğur əldə etmək mümkün deyil. Köhnə tanışlarla vacib məsələləri müzakirə etmək fürsətini qaçırmayın. Çox məntiqli məsləhət və real kömək alacaqsınız. Xotan bürcü 17 aprel 2024-cü il. Günə ciddi məsələlərin həlli ilə başlamağa dəyər. İstənilən tapşırığın öhdəsindən gəlməyə hazır olacaqsınız və yarana biləcək çətinliklər sizi qətiyyən qorxutmayacaq. Köhnə tanışlar hər hansı bir təklifinizə həvəslə cavab verəcəklər. Onlara təşəkkür etməyin bir yolunu tapacaqsınız və bu həmişə əlaqələrə fayda verəcək. Günün ikinci yarısı xoş keçəcək, lakin hər hansı mühüm qələbələrlə əlamətlər olma ehtimalı azdır.
Ancaq istirahat səfərləri uyğundur. Qohumlar və digər yaxın insanlar sizinlə dostluq etməkdən məmnun olacaqlar. Oğlaq Bürcü 17 aprel 2024-cü il. Gün şübhəsiz ki, sizi maraqlı təkliflərlə sevindirəcək. Siz hansı cavabı verməyin daha yaxşı olduğunu dərhal anlayacaqsınız. Səhər köhnə işlərə qayıtmaq, onları tamamlamaq və bəzi xırda səhvləri düzəltmək üçün əlverişli zamandır. Günün ikinci yarısı müxtəlif insanlarla ünsiyyət üçün münasibdir. Həm köhnə tanışlarla, həm də tamamilə yeni tanışlarla tez yaxşı yola gedəcəksiniz. Əvvəllər gərgin olan münasibətlər daha ahəngdar olacaq və buna sevinəcəksiniz. Bulça Bürcü 17 aprel 2024-cü il. Günün başlanğıcı maraqlı və ruhlandırıcı olacaq. Çox güman ki, işinizlə bağlı ideyalarınız olacaq. Planlarınızı dərhal həyata keçirməyə başlamağınızda məmnun olacaqsınız. Bir dəqiqədə vaxt itirməyəcəksiniz. Buna görə də çox şey əldə edəcəksiniz. Daha sonra son zamanlar həqiqətən darıxdığınız insanlarla söhbət etmə imkanı olacaq. Gün ərzində xırda anlaşılmazlıqlar ola bilər. Siz onlar üçün narahat olmayacaqsınız və doğru olanı edəcəksiniz. Müsbət əhvalda qalsanız və təxəyyülünüzü sərbəst buraxsanız, bütün problemlər tez həll olunacaq. Balıqlar Bürcü 17 aprel 2024-cü il. Heç bir işi uzun müddətə təxirə salmamaq daha yaxşıdır. Günün ilk yarısı asan və xoş keçəcək. Mürəkkəb məsələlərin öhdəsindən gəlmək və uzun müddətdir həll olmayan məsələləri həll etmək üçün mükəmməldir. Həm köhnə dostlar, həm də çox az tanıdığınız insanlar kömək etmək istəyəcəklər. Yeni dostlar qazanmağınız mümkündür. Günün ikinci yarısında mübahisələrdən qaçmaq çətin olacaq. Ən yaxınlarınızla xüsusilə incə davranmağa çalışın. Əvvəllər çoxlu fikir ayrılığına səbəb olan məsələlərin müzakirəsini təxirə salmaq daha yaxşı olar.